Rusiya qoşunları ciddi itkilərdən sonra Ukraynanın Zmeyna adasını tərk edib. Bu barədə Ukraynanın Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Gecə saatlarında raket və artilleriya bölmələrimizin uğurlu hərbi əməliyyatı nəticəsində düşmən 5 sürətli qayıqla qarnizonun qalıqlarını tələm-tələsik təxliyə edib və adanı tərk edib. Hazırda adada yanğındır və partlayış səsləri eşidilir. Əməliyyatın yekun nəticələri araşdırılır, komandanlık bildirib. Rusiya Müdafiə Nazirliyi də Rus hərbiçilərinin adanı tərk etdiyini təsdiqləyib. Xatırladaq ki, Zmeyna adası uğrunda döyüşlər fevralın 24-də müharibənin ilk saatlarında başlayıb. Eyni gün saat 22:00-da rəsmi Kiyev adanın işğal edildiyini açıqlayıb. Adanı qoruyan hərbiçilərin öldüyünə dair məlumat da sonradan onların əsir düşdüyü məlum olub. Aprelin 13-də adanın ələ keçirilməsində mühüm rol oynayan Rusiyanın Moskva raket kreyseri Ukrayna Silahlı Qüvvələri tərəfindən məhv edilərək batırılıb. Bundan başqa, ada Bayraktar TB2 pilotsuz uçan aparatlarının daimi bombardmanı altında qalıb.